Bəlkə kiçik bir qələm, bəlkə dolabda unudulmuş bir cüt əlcək, bəlkə bir cüt isti ayaqqabıdadır xoşbəxtliyin sirri. Bir qutu boya qələmi ilə bir dünyanı bəzəmək mümkündürmü? Bir körpənin üzünə hansı rəngdə qələmlə çəkmək olar təbəssümün izini? Təbəssüm Yarat kənd məktəblərinə yardım kampaniyasının yaranması ötən ilin aprel ayına təsadüf edir. Kampaniyanın təşəbbüskarları Türkiyənin Beşiktaş Futbol Klubunun azərbaycanlı tərəfdarlarıdır. İlk səfər etdikləri bölgə Daşkəsən olub. Komanda ümumilikdə 12 nəfər könüllü üzvdən ibarətdir. 4 məktəbdə olmuşuq, 3 rayonda olmuşuq. Daşkəsən, Ağcabədi, Ağdamda. Getdiyimiz məktəblərə ləvazimat, məktəb çantası, qışlıq geyimlər, ayaqqabılar və bir çox oyuncaqlar aparmışıq. Məqsədimiz əsasən şagirdlərə stimul verməkdir. Seçdiyimiz məktəblər də əsasən dağ kəndləridir. Yəni, elə bir yerlərdir ki, orada hətta belə qış aylarında məktəbə getməyə daha çox həvəssiz olurlar uşaqlar. Çünki hava şəraiti ilə bağlı çox pis olur da, görmüşük onları. Bizim getdiyimiz məktəblərdə yəni görmüşük ki, məsəl üçün, apardığımız hədiyələr və məktəb ləvazimatları görəndə şagirdlər çox sevinirlər. Komanda üzvləri ziyarət etmək üçün daha çox ehtiyac olan kəndləri seçməyə üstünlük verirlər. Əvvəlcədən həmin kəndə gedib şəraitlə tanış olurlar. Komandanın əsas məqsədi bütün ucqar kənd məktəblərini ziyarət etməkdir. Hərəmiz bir işin peşəsində idi, yəni işdən çıxırıq, yorğun, arğın gedirik, hansısa metron qabağında kimsə ləvazimat alır, kimsə kitab verir, gedib götürürük onları, gətiririk məsəl üçün. O bizə biraz da xoş olur həqiqətən də, biz çünki o sevinci görmüş uşaqların üzündəki o təbəssümü görmüşük deyənə, biz elə bir ki, çox həvəslə çalışırıq buna görə. Anlada bilmərəm mən necə deyim, o uşaqlarda həqiqətən də bizim hətta belə bir söz deyim, hava hazırlığı Astara məktəbində iyul ayında mən demişdim ki, sizin məktəbə gələrik. Direktorla danışdım keçən səfər, deyir ki, uşaqlara demişəm belə bir şey olacaq. Deyir, hər gün 5-6 şagir zəng edir. Müəllim demişdir bizə hədiyə gətirəcəklər, haçan gətirəcəklər. Deyir, biz də deyirik ki, bəs gələcək. Yəni, bunu direktor soruşdu ki, dəqiqliyini soruşmaq istədi. Yəni, gələrsiz yoxsa yox. Yəni, gözləyirlər bizi. Biz də onları gözləyirik əslində. Çox günlərimizə hətta sayırıq ki, işimiz tamamlananda gedib apardığımız hədiyələri uşaqlara təhvil verək. Məqsədimiz də odur. Yəni, getdiyimiz məktəblərdə də həmişə bunu vurğulamışıq ki, yəni, biz bunu eləyirik, siz də böyüyəndə bizlərdən biri olasınız. İanələrin toplanması əsasən sosial şəbəkələr üzərindən həyata keçirilir. Bank hesabına köçürülən məbləğlər yardım edən şəxslərdən asılı olaraq dəyişir. Maddi yardımdan əlavə məktəbli ləvazimatı və uşaq geyimləri verməklə dəstək olanların da sayı az deyil. Hal-hazırda biz Astara məktəbi üçün hazırlaşırıq. Burada həddindən artıq şagird çox olduğu üçün 350 şagirdi var məktəbin. Bundan qabaq getdiyimiz məktəblərdə şagird sayı nisbətən az olub. Onun üçün də bizə yük də az düşüb də bir sözlə. Hal-hazırda böyük bir yükün altına girmişik. 350 şagirdi tam məktəbli çantası ilə, ləvazimatı ilə, bir qismində paltar, ayaqqabı və s. şeylərlə təmin eləmək istəyirik. Türkan Bəşir, Amerikanın səsi üçün.